Alan Kenan Maliki'ydi. Hakin Marsman. Hollanda klubunu Real Gold'dan klas etti. Richard Almeida. Almeida sol canatta boşluğudur ve yaxşı gördü sol canattaki boşluğu. Ansi Agoli sol canatta hücuma koşturur. Agoli incelmeyi açısı ötürmesi kapıya zərbə olma lazımdır. Ve gol! Qarabağ hesabı beraberleştirir. Muharrem Muharrem'in golü oyunun 51. dakikasında Qarabağ hesabı beraberleştirir. Ansi Agoli'nin ideal ötürmesi. Ansi Agoli'nin sol canattan hücuma koşulması ve Azerbaycanlı futbol azarkeşleri ekranlarınıza gelir. Muharrem Muharrem'in golü. Richard Almeida her şeyi güzel gördü ve Agoli'ye ağlı ötürme verdi. Agoli topu bir kadar geri kaytardı. Muharrem Cermeyi açısından akıyor ve karşısı almaz zerbeyle topu uzak. Üçüncü gönderir. Böylelikle 51. dakika ve Qarabağ Hollanda'da hesabı beraberleştirir. 1-1 bu hesap ise Qarabağ tam şekilde kanıdır ve Qarabağ bu hesabla elbette ki Avroliga'nın grup merhalesine vesile kazanabilir ama bunun için tabii ki bu hesabı koruyup saklama lazımdır ama oyunun sonuna hele çok var ve Qarabağ'da eserleyen Azerbaycanlı azarkeşler, Hollanda'da yaşayan lecil, Avropa'nın diğer şehirlerinde yaşayan azarkeşler elbette ki Enskede şehirinde komandamızı tek bırakmayıblar. Qarabağ çok vacib gol vurdu, lakin bundan belə ilk oyun başa çatır. Qarabağ Avroliga grup mərhələsindədir. Adamı Qarabağ komandasını təbrik edirik və tarixində ilk dəfə olaraq Qarabağ Avroliga grup mərhələsinə vəsiyyə qazanır. Bugün Neftçi bunu reallaşdıra bilməsə də hər halda Qarabağ bunu etdi. Qurban Qurbanov öz köməkçiləriylə bu sevinci bölüşür. Elxan Həsənov komandamızın qapçılarla işləyən məşqçisi Twente klubun futbolçuları əlbəttə ki çox məyuslar. Bakıda Tofiq Bayramov adına Respublika stadionunda hesab açılmamışdı. Reynaldo Silva'nın ekranları da görürsünüz ve Hollanda'da Qarabağ arzuladı. 1-1 hesabını etti. 37. dakikada Castanhos hesabı açsa da 51. dakikada Muharrem komandamıza belə deyək qələbə kimi hesab etmək olar artık bu keçəni ve məhz Muharrem'in həmin qolu hesabına Qarabağ komandası Avroliga grup mərhələsinə vəsiyyə qazanır. İlk dəfə Neftçi grup mərhələsində oynamışdı. Bu dəfə Qarabağ bunu reallaşdırır ve sabah artık Avroliga'nın grup mərhələsində püşkə atılacak. Hollanda klubunun azarkeşleri çok məyuslar, onlar da başa düşmək olar. Ancak bu Twente elbette ki qələbəyə layık değildi, çünkü bugün Qarabağ rəqibindən daha yaxşı oynadı. Marsman Twente'nin kapısı da çok məyusdur. Richard Almeida. Bugün tabii ki Hollanda'da Qarabağın düşərgəsində əsl bayram əhval-ruhiyyəsi yaşanacak. Ümid edirik ki, Qarabağ adını biz Avroliga grup mərhələsində də daim xoş xəbərlərlə işləyəcəyik və grup cavabını verdi. Grup mərhələsində vəsiyyə qazanmaq lazımdır.